Ona qarşı irəli sürülən ittihama əsasən müəyyənləşdirilmişdir ki, Ruben Vardanyan xarici ölkə vətəndaşı olduğu halda terror təxribat əməlləri törətmək məqsədi ilə 2022-ci ilin sentyabr ayında Azərbaycan Respublikasının dövlət sərhədinin nəzarət buraxılış məntəqələrindən kənar qanunsuz keçərək Azərbaycan Respublikasının Qarabağ İqtisadi rayonunda Rusiya sülhməramlılarının müvəqqəti yerləşdiyi əraziyə daxil olmuş, həmin ərazidə Azərbaycan Respublikasının qanunvericiliyi ilə nəzərdə tutulmayan silahlı birləşmələrin formalaşdırılması və fəaliyyətinin təşkilində, habelə idarələrə, təşkilatlara və ayrı-ayrı şəxslərə insanların həlak olmasına və digər ağır nəticələrə səbəb olan basqınlar etmək. Bundan başqa o, bu vəsaitlərini həmin qanunsuz silahlı birləşmələrin terrorçuluq fəaliyyətinin təşkil olunmasına yönəltməklə terrorçuluğu maliyyələşdirmişdir. Törətdiyi qeyri-qanuni əməllərə görə Ruben Vardanyan 27 sentyabr 2023-cü il tarixində saxlanılaraq ittiham edilməklə təqsirləndirilən şəxs qismində cinayət məsuliyyətinə cəlb olunmuş.